Salam mələkim, əziz kənd sakinləri, kimin şikayətiniz var, kim bura şikayətə yığılsınız ki, qaz məsələsidir da, birinci. Kim xanım, özünüzü təqdim edin, zəhmət olmasa? Qasım o Məhbuba, Əvəz qızı. Mənim qızım köçüb bura, neçə illərdir, burada yox. Qazımız yox, soyuq ocağa qalmışıq, kasıb adam yox, dolana bilmirlər, yoldaşı cəza evindədir. Yəni, nə, imkan yoxdur. Heç cürə imkan yoxdur ki, biz özümüzə istilik, qışın günü nə tərz olanaq biz? Özümüzü dolandıra bilmirik, odun ala bilmirik. Yəni, nə tərz deyimsə, başda dönüm. Yəni, bizə yardım edin, gəlin qazımızı səkün. Biz də burada hamımız yığılışıq, bir 100 evdir. Hamı qalıb burada soyuq ocağa, qışın günü, qar tökək üstümüzə. Nə tərz eləyək, nə qayrı, hara çıxaq? Əlimizdə imkanımız yox bizim. Duraq ki, biz bura odun alaq, ondan sonra nə tərz deyim, qat çəkdirək. Yəni, hökmətsiz, sizə qurban olun, yardım edin bizə. Biz də elə bir yıxılmışıq, bizi qaldırın, köməkli gelin bizə. Yəni, mənim də uşağım xəstədir. Heç cürə mən imkan eləyə bilmirəm ki, mən nə tərz eləyim, qat çəkdirəm. Heç kim baxmır burada. Mənim deyəcəyim söz budur. Hükəm, qardaş, sözünüzü təqdim edin, zəhmət olmasa. Əzimli Şəmsəddin Elmanoğlu. Sizin şikayətiniz nədir? Mənim də şikayətim, xahiş edirəm, sayğacım yoxdur, işığım yoxdur, qazım yoxdur. Neçə ildir oturmuşam bu kümənin içində, imkanım yoxdur ki, bu evi tikəm. Qalmışam para. İş yerim də yoxdur ki, iki uşaq böyüdürəm, gələcəyin əsgərim böyüdürəm mən. İki oğlunuz var, Allah sağ olun. Heç bir yerdə işləmirsiniz də? Nə yoldaşınız, nə özünüz? Nə yoldaşım, nə özüm. Xahiş edirəm ki, cənab prezidentdən köməkliyin göstərsinlər bizə. Yəni, soyuq ocağa qalmayaq işdə. Yanacağım yox, imkanım yox ki, bu dəqiqə qaz balonu dolduram. Qazım boşa qalıb ki, çay qaynatıb içə bilmirəm. Qaz balonu ümidinə qalıb. Qaz balonu ümidinə qalmışam. Ocaqlı kəndində, bu zaman 21-ci əsrdə, bu gözəl zamanədə siz də vəziyyət edirsiniz. Zəhmət olmasa, yaşayış yerimdə səkərdiniz. Görün, nə cür yaşayış yerində yaşayıram mən. Bu Şəmi müəllimin evidir. Əzimov Şəminin, Elman oğlu. Siz buyurun. Sözünüz. Qəfədən ocaq. Özünüzü təqdim edin xanım. Adınız nədir? Pərhanə xanım. Sizin də şikayətiniz. Ocaqda şikayətim odur. Qazımız yoxdur. Qaz çəksinlər. Ocaqda almıraq ki, yemək pişirəm. Uşaqlar ağlayıb pişirə bilməyəm. Qalmışam. Kömədə də qalırsınız. İşləyib eləmirsiniz də. Heç yerdə işləmir. Heç yerdə. Heç yerdə. Kasıb adamıq. Uşaqlarımız qalıb ağlaya-ağlaya, tökülüblər küçüyə, saxlaya bilmiyor. Balon qazın ümidi. Balon qazı ilə, o da heç yoxdur. Şığa da sayğac bir elə verir. Sayğacımız da yoxdur. Heç bir. Heç kim də baxmıyor, qalmışıq qaranlığa. Qarşıdan bir dənə şıq götürmüşəm, o da deyir, ayır. Qalmışam qaq, nə qayır, nə eləyim? Şıq yox, qaz yox. Şıq yox, qaz yox, uşaqlar qalıb, bax, verə qaranlığa. İki dənə əsgər böyüdür, özlər bəzir. İki dənə əsgər böyüdür, səhərdədə verə aparım. Allah kömək, inşallah prezident. Buyurun xanım, siz özünüzü təqdim edin. Sözünü dedə. Başqa da şikayət olamaz. Xanım, qaz çəkilsin. Özünüzü təqdim edin. Bayram olar, qaz çəkilsin. Düşün günü çatdırmaq olmaz oduna. Qaz çəkilsin, qaz lazımdır burada. Odun da vermirlər. Odunun metrəsini 50 manata verirlər. İmkanımız da yoxdur ki, 50 manata gedib 1 metr odun alaq, gətirək yandıraq, balalarımız qızışsın. Ona da imkanım yoxdur mənə. 5 manata kimisə qapısında fəhləçilik eləyəm. 5 manata qarına verim, əyninə verim, əhqapısına verim, ya şalvarıma verim, hansına verim mən. İmkanım yoxdur mənə. Heç arada da işləmirsən şəhərdə. Heç nə yoldaşınız, nə özünüz. Sağa da qoymayıblar, şıxda, heç biriniz yox. Nə yoldaşım işləyir, nə özüm. 5 manata kimisə gedib qapısına tövləsini poxun atıram, 5 manat pul qazanırım, onu da gətirib bağlama gezdirəm, ac qalmasın. Gələcəyin əsgərim böyük deyəm mən. Mən indi cənab prezidentdən xahiş edirəm ki, bu məsələ evdən şefçirəşsin də. Mən eşitdim ki, siz deyirsiniz ki, əgər bu yaxınlarda həll olmasa, sizin küçənin sakinləri Bakı Səliyən yolunu kəsəcək. Bakı Səliyən yolunu kəsəcək biz də. Qoyanacaq maşınlar keçsin. Madəmsə bizə baxmayılarsa, biz də hamı yığılıb yolu kəsəcək. Bakı Səliyən yolunu kəsəcək. Səliyən yolunu kəsəcək. Dolana bilmiriksə biz də. Qarnımızda qazsız dolana bilmirik. Qarnımızı alaq, qazı alaq. Balon qazına dolanmaq olmur. Temmol da tutsa var. Bir gün doldursan, sabah yoxdur. Nə tərz dolanaq bununla? Nə zaman? Çəkdir o qazı. O qaz balonu çək görsət də ona. İndi nə zaman ədə? Həm yeri ilçər, şəhətimiz odur ki, yaşayış yerdir, kitabımıza qatlasın, xaç edir.
Yəni vəziyyətimiz çətindir. Yoldaşın orijinalı odunla odun yandırıb üçüncünü 20 manat odun metrəsidir. Yoldaşın da hər yerdədir. Mən necə alım onu yandırım? 20 manat odun alım, uşaqlarımı saxlayım, ailəsini dolandıracağım. Məktəbə yola salsın. Bu qədər. Cənab prezident, hamı 190 manatı aldı. Mən sağır getim, gədəsiz uşağım, mən almamışam. Bu da 2 uşaq da, 3 uşaq, bir dənə də qızdır. Mən bunların əyninin başını kişirimlə baxım. Mən bunlar pul çatdırıb ala bilmirəm. Xahiş edirəm, 190 manatı bizə də verin. Biz də balalarımızı qarnını doyduraq, az qalır. Bir qarnı tox olur, bir qarnı az qalır. Mən necə eləyək ki, biz uşaqları qarnı tox olur. Qarantin devrindən almışsınız da şəmməl. Qarantin devrindən mən 190 manatı görmürəm. Heç bir dəfə də düşmür, sizə şamil olunmur. Göndərmişəm 190 manatı, SMS göndərmişəm, imtina gəlib. Mənim heç nəyim yoxdur. Mən quru adamam. Adınıza da heç dət yoxdur. Heç dət yoxdur mənim adım. Nə torpaq var, nə bir şey. Çöl torpaqda da atamın adınadır. O da atanızın yurdunda qalır. O atamın yurdunda qalır. Mənim adımda burada yaşayış yerində heç nəyim yoxdur. Bu kömədə də yaşayır. Kömədə bir dənə yaşayım. O da yayda ilanlar girir içəri. Qışda da soyuq ocağa yata bilmirəm mən. Bu da mən yayda bunu ilandan qoruyum, yoxsa qışda soyuqdan qoruyum. Mən hansını eləyim mən bunu? 5 manata mən işləyən adamam. 5 manata artıra bilmirəmsə mən bunun əyninə paltarı ala bilmirəm. 5 manatı bunun qarnına verirəm. Xahiş edirəm, bir dənə ona yoluna qoyardınız, biz də çətinlikdən qutarardıq. Balalarımızı rahat böyüdərdik. Allah salamat edin. Buyurun müəllim, özünüzü təqdim edin. Nəsirova Səhv Tarverdi oğlu, Cəlilabadlı Məşqasım kəndinə. Mən də xahiş edirəm cənab prezidentdən. Mən bir dənə uşağım var, Allah bütün balaları saxlasın. Mən də kasıb oğlanam, xəstəyəm özüm, heç yerdə işləmirəm. Yoldaşım da evdar qadındır, heç yerdə işləmir. Xahiş edirəm mənə, gəlsinlər, nümayəndə göndərsinlər, mənim şərətimə baxsınlar. Bir kümədə, bir otaqda yaşayıram. 190 manatı. 190 manatı da müraciət eləmişəm karantinə qədər. Gəlməyib. 2 dəfə göndərmişəm, imtina gəlib. Xahiş edirəm, nə sosial alıram, nə yardım alıram, nə pensiya alıram, heç bir şey. Nə yoldaşım alıram, nə mən alıram. 190 manat bir dəfə sizə şamil olur. Xeyr, heç bir dəfə də. Ona görə kasıb alıram, xahiş edirəm, gəlin, baxın, araşdırın. Cənab prezidentdən mən çox xahiş edirəm, çox artıq dərəcədə. Gəlsinlər mənim şərətimə göndərsin, nümayəndə baxsın. Məni, qazım işığım var, qanun öz adımdadır, amma dolana bilmirəm, xahiş edirəm, heç yerdən gəlirim yoxdur. Bir dənə uşağım var, balam var, mən əsgər böyüdürəm, canla başla qulluğa göndərəcəm. Sosial dalmışsınız da? Bəli. Sosial dalmışsınız da? Heç bir şey, nə sosial, nə yardım. Ona görə xahiş edirəm, gəlsin araşdırsınlar. Baxsınlar bu işə. Belə şey olmaz. Donana bilmirəm. Vəziyyət çətindir. Özüm də xəstəyəm, kağızlarım da var. Gəlib baxa bilərlər. Xahiş edirəm, araşdırın. Məndə bu qədər. Xahiş edirəm. Yəni bu çətinliyi bizə yoluna qoysunlar. Bizim çətinliyimiz qazdır. Mənim işığım yoxdur, qazım yoxdur. Yəni tək mənim yoxdur. 100 ev var. 100 dənə evin qazı yoxdur burada. Soyuq ocaq qaldılar. Soyuq ocaq qaldılar. Yolu yox, şey yox. Qışlar palçıq olur, gəzmək olmur. Çətindir də, yerimən yəni maşın mümkün deyil, gəlmir, qapıya qədər maşımız gəlmir. Xahiş edirik, yəni biz bunu tələb edirik ki, imkan daxilində baxsınlar. Deməli, bələdiyə də baxır. Bəli, nə bələdiyəmiz baxır, nə kənsivitimiz baxır, yəni yerli nümayəndələr baxmır. Xahiş edirik bunu, yəni araşdırsınlar. Araşdırsınlar yoluna. Bəli, sizin kət soveti də yaxşı rekirdir. Adamızat döydürür elə. Baxmır da, imkanları var, baxmır. Kasıb adam o. Kasıbın bir dənə Allahı var. Yəni hökumətdən xahiş edirik artıq dərəcədə. Yəni bir vətəndaş kimi bizə baxsınlar. Bu vətəndaşların da bir dənə kət subitləri var. Mən özüm də bax, Azərbaycan keşiyində olmuşam, qarolunu çəkmişəm. Azərbaycanın qulluğunda olmuşam. Bir il 6 ay mən Azərbaycan üçün erməni qabağında qulluq eləmişəm. Xahiş edirəm. Bax, bunu böyük edirəm. Bax, öz yerimə yenə bunu göndərəcəm mən. Yəni canla başla hazır ol. Canla başla müharibə də olsa canla başla. Canımdan da keçərəm vətənimə. Bəli. Xahiş edirəm, deyirəm, çə